Qarabağ qazisi Kənan Əkbəroğlunun Ağdamdan gələn zəng adlı düşüncələri şair publisist Germanın ifasında. Qəribliyin ağrısını hər gün çəkməkdə davam edirəm. Sanki vətəndə vətənsiz yaşamamışıq. 30 il o həsrəti çəkməmişik. Hər gün səhər ayılan kimi telefonu götürüb gələn zənglərə baxıram. Ələl xüsus da vətəndən gələn mesajlara. Sonra da telefonda vətənin havasının necə olacağına baxıram. Qarabağda hava 40 dərəcə istini göstərir. Amma mənim ürəyim qəriblikdə heç isinmir. Elə bir balaca mürgülüyüb, nənəm demişkən gözümün horasını almaq istəyirdim. Elə gözümü təzəcə yummuşdum. İsti havanı hiss etməmək üçün həyətimizdəki tut ağacının altına yenicə uzanmışdım ki, telefonuma zəng gəldi. Telefon nömrəsinə baxdım, gözlərimə inanmadım. 5-31-79. Tez telefonun düyməsini basıb gələn zəngə cavab vermək istədim. Amma nə qədər elədimsə alınmadı. Bir neçə dəfə cəhd etsəm də telefonun düyməsi sanki donmuşdu. Sonra elə gözümü zilləyib telefona baxdım. Baxdım, baxdım. Telefon isə dayanmadan çağırırdı. O yandan anamın səsi gəlir. Ay bala, ay Kənan, ay bala, o telefonu aç da. Mən isə tut ağacının altında qara kölgədən ayılmaq istəmirəm. Elə bil 30 ildir ki, yatmırdım. Yuxuya həsrətəm, amma düz 30 il bu nömrədən gələn zəngi gözləyirdim. Düz 30 il. Bilirdim ki, gec də olsa mənə zəng vuracaq anamın səsi gəlir. Ay bala, o telefonun dəstəyini qaldırın da. Həyətimizdə quşların səsindən, gözəl nəğməsindən belə ayılmaq olmur. Amma mən telefona baxa-baxa qalmışam. Ürək edib telefonu aça bilmirəm. Ona görə ki, telefonun o başında kim olduğunu bilmirəm. Amma xəyalımdan çox adamlar keçir. Yenə də telefonun nömrəsinə baxıram. Əlim əsə telefonu açıram və o an telefon sönür. Özüm-özümə deyinirəm ki, 30 il həsrət qal, bu zəngi səbirsizliklə gözlə, amma həmin zəng gələndə aça bilmə. Amansız ayrılıq bizi ayırdı, 30 ilimi aldı, məni məndən alıb apardı uzaqlara, özgə, çox uzaq diyarlara. Qızım Məsumə də, ay dədə, dur telefonun zəng çalır. Babadır deyə yuxudan ayıldır. Heç yuxudan ayılmaq istəmirəm. Elə Ağdamda, evimizin həyətində, tut ağacının altında yatmaq istəyirəm. Məsumə qızım isə dayanmadan məni çağırır, oyatmağa çalışır. Dədə, ay dədə, baba zəng vurur. Açıram. Atam, salam, necəsən deyəndə duruxdum. Bir anlıq duruxdum. Salam papa, hardan zəng vurursan? Evimizdən hardan zəng vuracağım, Ağdamdan. Nədir ki, yəni Ağdamdan mənə zəng vurursan? Hə, aynı onu gəl gedək. Mən özüm-özümə mat qalmışam. Bilmirəm ki, nə deyəm. Odur ki, gələcəyim deyib sağollaşdım. Amma telefona baxıb qalmışım.
Kızım Məsumə, dede su getirim iç. Yox, hanım deyib yuxudan ayıldım. Tez telefonu götürüb baxdım ki, nə ağdamdan zəng gəlib, nə də ki papamdan. Vətəndə isti havanın olmasına baxma. Vətəndə isti havanın olmasına baxma, mən qəriblikdə hər zaman üşüyürəm. Vətəndə hamı öz dilimizdə danışır, bir-birinə əl tutur, kömək edir. Ən azı doğma üzlər görürsən. Qəriblikdə isə kömək üçün müraciət etməyə bir insan belə yoxdur. Vətən bizi gözləyir. Vətən azaddır. Azad olmayan sadəcə insanların ruhudur. İnşallah tezliklə inanıram ki, Qarabağın saf havası insanların ruhlarını da təmizləyəcək. Tezliklə çiçəklənən Azərbaycanı da görəcək. Buna inanmaq lazımdır. İnanın insanlar, inanın.